Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Sizinlə studiyadan mənəm Günel İbadova. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın uroloq-androloqu Mirhikmət Qiyasovun sponsorluğu ilə baxırsınız. Əgər böyrəklərinizdə daş varsa və tamamilə ödənişsiz icbari tibbi sığorta xətti ilə qurtulmaq istəyirsinizsə, əməliyyat üçün zəng edəcəyiniz nömrələri indi deyirəm. 050 662 69 92. Zəng edin, qəbula yazılın. Biz isə keçid edək xəbərlərimizə. Həyat yoldaşı əgər çox qəddardırsa, həmin xanımlar südvəci xərçəngindən əziyyət çəkir. Bu, elmi tərəfdən sübut olunmasa da, mən iddia edirəm ki, təcrübəmə dayanaraq deyirəm ki, mənim xəstələrimin əksəriyyəti, yəni südvəci xərçəngindən əziyyət çəkən xanımların əksəriyyətinin ərləri tirandı, abuzerdı və yaxud da çox qəddar insanlardı, hədsiz qadağalar qoyanlardı. Bu açıqlamanı Baku City Hospitalın radioloqu Sevinç xanım Musayeva verib. Baxaq görək, doktor bu fikirləri nəyə əsaslanaraq verib və necə fikirlərini sübut edəcək. Həyat yoldaşı qəddar olan xanımlar xərçəngə daha çox tutulur. Bu fikrimin elmi araşdırması yoxdur, amma mən müayinəyə gələn əksər xanımlardan ailə həyatı ilə bağlı dəhşətli davranışlara məruz qaldığı haqqında yüzlərlə hekayə dinləmişəm. Bu sözləri Baku City Hospitalın radioloqu Dr. Sevinç Musayeva, Səhiyyə televiziyası ilə Araz FM-in birgə layihəsi olan Sizin Doktor proqramında müsahibə verərkən deyib. Süd vəzi xərçəngindən əziyyət çəkən xəstələr, travma yoldaşından alınmış bir travmadır. Bu, heç bir yerdə yazılmayıb. Bu, işin psixologun, psixologiya tərəfidir. İsyan da çıxa bilər bu dediyimdən. İllər bunu göstərər. Yoldaşından travmalı olan xanımlar bilirik. Azərbaycanın bir reallığıdır. Bunu həmişə deyirəm, bu Avropada daha azdır, Amerikada daha azdır. Bizim cəmiyyəyə bağlı olan bir şeydir, bizim cəmiyyətə bağlı olan bir şeydir. Biz biraz daima yoldaşlarımızın tərəfindən otoritör bir yoldaşlarımız olur, olmaya da bilir. Amma əksəriyyətlər... Olur ki, yəni yoldaşım qoymadı, yoldaşım icazə vermədi. Bizim nə qədər qapalı bir xanımlarımız var, hicabda, dindar, religiöz bir ailələrimiz var. Mənim yəni müayinəmə də gəlir o ailələr, o xanımlar. Yəni xanımın yoldaşının xəbəri olmadan, yoldaşından icazə almadan heç bir kəlmə belə deməyə ixtiyarı yoxdur. Yoldaş gələcək, yoldaşı. Yəni, əgər bugünkü gündə belə bir statistika inşallah gələcəkdə apararaq, bəlkə də belə bir çalışma var, bilmirəm, onu bir araşdırmaq lazımdır. Südvəci xərçəngi diaqnozu qoyulmuş xanımların əksəriyyətinin çox evdə yoldaşından, tiran, abuzer bir həyat yoldaşları olur. Yəni, bu da yazılmamış bir qayda qanundur. Bunu bizim psixologlar, ginekoloji da belədir. Ginekoloji olaraq əziyyət çəkən, ginekoloji orqanlarından, xərçəng xəstələrinə əziyyət çəkən qadınlar da yoldaş ondan almış bir travmadır. Yəni stres dediyimiz stres bax budur. Beriyə stres fonunda xərçəng ola bilər, stres fonunda stres çox yaşamayın, arta bilər, metastaz verə bilər xərçəng xəstələrimizə. Ona görə bu yoldaş tərəfindən gələn, abuzerlər tərəfindən gələn bir travmatik. Yəni ortaq nöqtə budur. Doktor Sevinç Musayeva əlavə edib ki, xanımların həyat yoldaşlarından gördüyü bir çox yersiz qadağalar, hörmətsiz davranışlar, travmalar, stres, xəyanət süd vəzi ilə bərabər ginekoloji xərçəngə də səbəb ola bilir. Avropada etirazlar davam edir, səbəb isə Pfizer vaksinləridir. İnsanlar iddia edirlər ki, məhz bu vaksindən sonra bir çox doğmalarını itiriblər. Bununla bağlı isə məhkəmə davam edir. Baxaq görək, hazırda vəziyyət nə yerdədir? Belçikanın Liej şəhərinin məhkəməsi Avropa Komissiyasının rəhbəri Ursula von der Leyen-ə qarşı Pfizer koronavirus peyvəndinin alınması üçün 35 milyard avroya müqavilələrin bağlanması zamanı yol verilən pozuntulara görə iddiaya baxmağa başlayıb. 30-dan çox vətəndaş peyvəndin fəsadları nəticəsində dünyasını dəyişən insanların foto şəkilləri ilə Ədliyyə Sarayının qarşısına toplaşıb. Məhkəmənin mətbuat xidməti izah edib ki, iclas qapalı olub. Von der Leyen özü də məhkəməyə gəlməyib, yalnız vəkillərini göndərib. Avropa Komissiyasının rəhbəri Avropa İttifaqı ölkələrinin əvvəlcədən razılığı olmadan Pfizer şirkətinin baş direktoru Albert Bourla SMS yazışmaları vasitəsilə sınaqları hələ başa çatmayan vaksinin alınması üçün müqavilə bağlamaqda ittiham olunur. Söhbət ümumilikdə 35 milyard avro dəyərində 1,8 milyard doza Pfizer peyvəndinin alınması üzrə razılaşmadan gedir.
Yadınıza gəlir, uşaq vaxtı belə bir filmlər var idi. İnsanı dondururdular, 30 ildən sonra, 50 ildən sonra, bəzən də bir əsrdən sonra dünyaya gəlirdilər. Tam olaraq insan olmasa da, insan hüceyrələrini, embriyonlarını 92-ci ildə dondurublar və həmin embriyonlar bugün dünyaya gəliblər. Yəni, zamanında uşaq kimi doğulsaydılar, indi 30 yaşları olardı. Çox maraqlı xəbərdir, birlikdə baxaq. 30 il əvvəl dondurulmuş embriyonlardan əkizlər dünyaya gəlib. Bu, tarixdə dondurulmuş embriyonların doğulmasını gözlənildiyi ən uzun müddətdir. Embriyonlar 1992-ci il aprelin 22-sində maye azotda 128 dərəcə temperaturda saxlanılıb və öz həyat vermə qabiliyyətini qoruyub saxlayıb. Nəyə görə 30 il əvvəlki embriyonları seçdiklərini soruşanda valideynlər o toxumların daha sağlam olduğuna, iqlim və qidanın indiyə nisbətən təhlükəsiz olduğuna inandıqlarını bildirib. Doğulan əkiz bacıların sağlamlığı ilə bağlı heç bir problem yoxdur. Dondurulmuş embriyonların saxlanması üçün heç bir vaxt məhdudiyyəti də yoxdur. Onu da qeyd edək ki, dondurulmuş embriyonlardan ilk uşaq 1984-cü ildə doğulub. Bir çox ölkələrdə nəinki adi sıravi vətəndaşlar, hətta prezidentlər, nazirlər belə velosiped sürür. Çünki velosiped can sağlığı üçün çox vacibdir. Üstəlik, hava, iqlim və bunun kimi bir çox səbəblər saymaq olar ki, nəyə görə velosipeddən istifadə eləmək doğrudur. Ölkəmizin vacib səhiyyə qurumlarından olan təbib də məhz velosipedin ölkəmizdə hamı tərəfindən sevilməsi və istifadə edilməsi üçün maraqlı bir tədbir keçirib birlikdə izləyək. Təbib və Pirallahı Tibb Mərkəzinin təşəbbüsü, Həmkarlar İttifaqı Komitəsinin və Abşeron Milli Parkının dəstəyi ilə velomarafon təşkil olunub. 3 iyun Velosipedçilər Günü və Yaşıl Dünya naminə Həmrəylik ilinə həsr olunmuş velomarafonda iştirak edən 50 nəfər ümumilikdə 12 kilometr məsafəni qət edib. Abşeron Milli Parkında baş tutan velomarafonun təşkilində məqsəd sağlam həyat tərzini təbliğ etmək və ekoloji təmiz nəqliyyat növlərindən istifadəni təşviq etməkdən ibarətdir. Marafon uğurla başa çatıb sonda iştirakçılar sertifikat və hədiyyələrlə təltif olunub. Əgər gözəlliyinizi və yaraşığınızı itirmək istəmirsinizsə, ağıl dişlərinizi çıxarmayın. Qərb alimlərinin bu cür qəribə açıqlaması dünyada bir mənalı qarşılanmayıb. Bəziləri deyir, yalandır, digərləri isə doğru olduğunu təsdiq edir. Baxaq görək, nə qırğındır stomatologiya aləmində. Heç vaxt ağıl dişlərinizi çıxarmayın. Təxminən 5 ildən sonra daha az cəlb edici olacaqsınız. Bu sözləri Londonun üz ortotropiya məktəbinin müəllimi və aparıcı həkimi Mike Mew deyib. Sosial şəbəkələrdə bu həkimin dedikləri müzakirələrə səbəb olub. Həkim bildirib ki, ağıl dişləri daxil olmaqla hər hansı bir dişin çıxarılması sümük deformasiyasına səbəb olur. Bu o deməkdir ki, üzünüzün aşağı hissəsi içəri çəkiləcək və aşağı sallanacaq. Bu tənəffüs darlanmasına, xoruldamaya və yuxu apnesi riskinə səbəb olur. Mütəxəssislərin çoxu bu fikri yalanlasa da, Mike qeyd edib ki, keçmiş əsrin insanlarında 99% hallarda 32 dişin hamısı var idi və çənələr tam ölçüdə böyüyürdü. İndi dünya alimləri bu açıqlamanı dəstəkləyənlərə və əks çıxanlara bölünür. Qeyd edək ki, Mike Mew-nun dediklərini təsdiqləyən mütəxəssislər də kifayət qədərdir. Xatırladaq ki, bu iddiaları səsləndirən alim Mike Mew İngiltərədə alternativ müalicə üsullardan istifadə etdiyi üçün məhkəməyə verilib. Gözəllik qurban tələb edir deyirlər, amma gözəlliyə görə başımızdan olmalı deyilik ki, xanımlar, əgər dəmir saç broşları istifadə edirsinizsə, qətiyyən bunu etməyin, çünki çox ağır və ciddi fəsadları var. Nədir? Sujetdə biləcəksiniz. Zərərsiz görünən daraqlı broşlar təhlükəli aksesuar adlandırılıb. Müxtəlif cazibədar dizayn ilə çoxların bəyəndiyi saç yığan broşların sağlamlıq üçün ziyan olduğu müəyyən edilib. Alimlər araşdırma zamanı simulyasiya edilmiş avtomobilin arxadan toqquşması ssenarisini nəzərdən keçirib. Belə bir zərbə zamanı baş sürətli zərbə qüvvəsi ilə geri çəkilir və nəticədə saç aksesuarın qırıntıları baş dərisinə keçir. Bu araşdırmaya səbəb isə qucağında övladı ilə birlikdə yıxılan ananın baş dərisinə keçən daraqlı broşun yaratdığı rezonans olub. Broş plasmas olduğu üçün o qədər ciddi xəsarət yaratmayıb, lakin bildiyimiz qədəri ilə bu broşların metaldan olanları da var. Alimlər xanımlara metaldan düzələn saç aksesuarlarından istifadə etməmək məsləhət görüb.
Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Əgər daha çox tibb xəbəri oxumaq istəyirsinizsə, sağlamolun.az saytına daxil olun. Xatırladım ki, xəbərlərə Baku City Hospital-ın baş sponsorluğu ilə baxdınız. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.